Avstraliya hökuməti koronavirus pandemiyası ilə əlaqədar işini itirən vətəndaşlara dəstək olaraq 78 milyard dollardan çox vəsait ayıracaq. Bunu ölkənin baş naziri Skot Morrison deyib. Baş nazir bildirib ki, ayrılan vəsait koronavirusla əlaqədar tətbiq edilən məhdudiyyətlər aradan qaldırıldıqdan sonra iş yerlərinin qoruyub saxlamağa və işçiləri ştata qaytarmağa imkan verəcək. Yardım proqramına əsasən əsasən iş yerlərini itirən vətəndaşlara növbəti 6 ay ərzində orta hesabla 1800 dollardan çox aylıq əmək haqqı ödəniləcək. Yardım Avstraliyada dəyim yaşayan Yeni Zelandiya vətəndaşları da alacaq. Qeyd edək ki, bu günədək Avstraliyada 4163 nəfər koronavirusa yoluxub, 18 nəfər virusun qurbanı olub.